dinleyicilerim, bugün size Zabrak Mehmetli yolunda iki sof yarım torpağın içinde yerleşen dört otaklı bu güzel mənzili size təqdim edirəm. Əzizlerim, gördüğünüz gibi ev yerden 11 daş kürsünüdür. Qoşa daşla inşallah. Əzizlerim, burada eve göre bırakılan yol düz 7 metredir. Bak, bu benim çok hoşuma geldi. İstedim ki onu qeyd edeyim ki, niye ki? Elə bak, bu evi hamısı belə tiksin. Çünkü görürsən ki, yolu koyurlar 3,5-4 metr. Gəlir biri evə, biri maşını çıxartmaq için gəlir. Ay, doğuşu, zəhmət olmasa maşını çək, mən keçim də evə. Ama burada ehtiyac yoxdur. Burada 2-3 maşın yanaşı-yanaşı keçir. Maşının en uzaqbaşı 2-2 neçə olurdu. 7 metr yol bırakılır. İndi isə gedək evimizlə sizi tanış edeyim. Əzizlərim, ev çok keyfiyyətli, tikilmiş evdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Bəzəkli gəlindir, maşallah. Işıqlara bax, gözəlliyə bax evdə. Əzizlərim, ev mənim çok hoşuma gəldi. Vallahi sizin də hoşunuza gələcək. Buraya girən birinci klip bu evi götürəcək inşallah. Bu evimizin qonaq otağı, zalı. Elə gəlin beşləri yığılan, belə təzə cihaz yığılmalı idi. Allah toy qismət eləsin babuyla. Mətbəxin bölümünü görürsünüz əzizlərim. Pəncərədən heç işıq yanılmasa da ehtiyac yox işıq yanılmasa. Yəni otaqlar hamısı çox böyükdür. Bura sanuzel. Bu bir yataq otağı. Bu laf böyüklü aile yatak otağı. Bu da bir uşaq otağı. Maşallah, bu da böyüklü. Əzizlərim, evi sənəti qutcadır. Qiymət 75 min manatda. Çox gözəl kvadratında böyüklü külfət evidir. Hər kim alsa, Allah xeyir versin.